Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Rusya Prezidenti Vladimir Putin Rusiyanın Azərbaycanın ərazi bütövlüyünə hörmət etdiyini, Qarabağın Azərbaycan olduğunu bir daha təsdiqlədi. Xəbər verir ki, bunu Rusiyalı siyasi ekspert, Milli Müdafiə Jurnalının baş redaktoru Igor Korotsenko Rusiya lideri Vladimir Putin'in Şərq İqtisadi Forumundakı çıxışı haqda deyib. Heç bir ölkə ənənəvi olaraq Qarabağdakı seçkiləri əlegitim kimi qəbul etməyib. Ona görə də erməni separatçılarının rəhbərliyində adların dəyişdirilməsi ümumiyyətlə vəziyyəti dəyişmir. Qarabağda müvəqqəti olaraq qeyri-qanuni separatçı rejim fəaliyyət göstərir, mahiyyət etibarilə əhalini girov saxlayır. Və çox güman ki, hazırki siyasi vəziyyət bütün Qarabağın Azərbaycan tərəfindən sürətlə geri qaytarılmasına yalnız öz töhfəsini verəcək, o bildirib.